Son günlər mövsümü infeksiyalar geniş yayılıb, amma təəssüf ki, əksəriyyət insanlar bu infeksiyaların daha geniş yayılmasına şərait yaradır. Qrip, soyuq dəymə kimi əlamətlərlə ictimai nəqliyyatdan istifadə edirlər və insanların sıx olduğu yerlərdə maskasız dolaşmaqla infeksiyanı yayırlar. Əslində, necə davranmalı ki, xəstələnənlərin sayı sürətlə artmasın? Əməkdaşımız Məhəmməd Hacızadə mövzunu araşdırıb. Son 2 ildə yayılan viruslar bütün dünyaya öz təsirini göstərib. Karantin qaydalarının yumşaldılmasına baxmayaraq təhlükə hələ də davam edir. Bəzi vətəndaşlar isə qrip olduğu halda əşi qrip də deyərək öz həyatları ilə yanaşı digər vətəndaşların da həyatına heçə sayaraq tibbi maskadan istifadə etmir. Hələ üstəlik cəmiyyət içinə də çıxır. Belə olan halda isə virusa yoluxma halı daha da artır. Bəs sağlamlığımızı qorumaq üçün nələrə diqqət yetirməliyik? Qrip olduğunuz təqdirdə cəmiyyət içində olanda maskadan istifadə edirsiniz? Xeyr. Səbəb? Səbəb odur ki, çünki maska ağızda olanda bütün mikroblar onun üstündə qalır və siz abratla onu nəfəs alırsa, o düzgün deyil məncə. Yaxşısı evdə oturmamaq, elə havada gəzmək. Qrip olanda çölə çıxmamaq üstün tuturam, çünki mənim sağlamlığımla bağlı digər insanların sağlamlığı da önəmlidir. Vacib hallarda, məsələn, universitet imtihanları falan olanda məcbur onlardan maskadan istifadə eləməliyəm. Həkim Adil Qeybulla deyir ki, mövsümü qripə yoluxanlar, burun-boğaz nahiyəsində iltihab əlamətləri hiss edənlər mütləq tibbi maska taxmalıdır. Həkimə müraciət etmək də vacibdir, çünki qrip koronavirusa bənzər əlamətləri daşıyır. Qrip adı altında yuxarı tənəffüs yollarında 15-dən çox infeksiya var. Qrip adı altında ümumiləşdirilmiş bütün soyuq dəymə xəstəlikləri, hansılar ki, respirator yolundan, nəfəs yoluna yayılır, bu zaman maska taxmaq mühüm şərtdir. Koronavirusa yoluxma statistikası artsa da, virusun ağır fəsadlar törətmə qabiliyyəti aşağı düşüb. Bu isə pandemiyanın sona doğru getdiyini göstərir. Bu halda sərt karantin qaydalarının tədbiqi də gündəmdə deyil. Ancaq istənilən halda vətəndaşlar diqqətli olmalıdır. Çünki virusların mutasiyaya uğramaq ehtimalı həmişə yüksəkdir. Məhəmməd Hacızadə, Ələl Əkbərov, ATV Xəbər.